Azərbaycanda öz başına tikinti işlərinin aparılmasına görə cəzalar sərtləşdirilir. Astir İnformasiya Agentliyi xəbər verir ki, bununla bağlı İnzibati Xətalar Məcəlləsinin 395.1-ci bəndinə dəyişiklik təklif olunub. Təşkiliklə müvafiq icra hakimiyyəti orqanının və ya müvafiq icra hakimiyyəti orqanının yaratdığı qurumun icazəsi alınmadan şəhər salma və tikinti məcəlləsində müəyyən edilmiş tikintisinə icazə tələb olunan tikinti obyektlərinin inşa edilməsinə görə fiziki şəxslər 800 manatdan 1000 manataadək məbləğdə, vəzifəli şəxslər 2000 manatdan 4000 manataadək məbləğdə, hüquqi şəxslər 20000 manatdan 25000 manataadək məbləğdə cərimə ediləcək. Məcəllənin hazırki bəndi isə belədir: Müvafiq icra hakimiyyəti orqanının və ya müvafiq icra hakimiyyəti orqanının yaratdığı qurumun icazəsi alınmadan şəhər salma və tikinti məcəlləsində müəyyən edilmiş tikintisinə icazə tələb olunan tikinti obyektlərinin inşa edilməsinə görə fiziki şəxslər 300 manattan 500 manataadək məbləğdə, vəzifəli şəxslərinin 500 manattan 2500 manataadək məbləğdə, hüquqi şəxslər 15 min manattan 25 min manataadək məbləğdə cərimə edilir.